Sanki hanımlar iki yere bölünüpler. El çatmaz kadınlar ve kurban kadınlar. Hayatınızda belə hallar tez-tez baş verir mi? Özüyle hoşbəxt ol deyəndə tam olarak ne nəzərdə tutulur? Gələcək ve məni xilas edəcək. Ama o gələcək ve sadece məni aynalayacak ve sanki bu da gözümün de xada batacak ki, mən öz yerimdə deyiləm. Beyinlər yuyulur ve bunlar aşılanır. Qadınlara bunlar öyrədilir.